Fövqəladə hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətinin Nizami rayonu 8-ci kilometr ticarət mərkəzində bu ilin aprelində keçirtdiyi yoxlama zamanı yanğı təhlükəsizliyi sahəsində nöqsanlara yol verdiyinə görə ticarət mərkəzinin cavabdeh məsul şəxsi barəsində inzibati xəta haqqında protokol tərtib edilərək nöqsanların aradan qaldırılması üçün əlavə vaxt verilməşdi. Bununla belə 14 oktyabr 2022-ci il tarixində xidmət tərəfindən yüksək risk qrupuna aid olan sözgedən obyektdə keçirilmiş təkrar yanğın texniki müayinə manını yanğın təhlükəsizliyi sahəsində çoxsaylı nöqsanların aradan qaldırılmadığı müəyyən edilib. Qeyd olunanları nəzərə alaraq, verilmiş tələbnamənin yerinə yetirilməməsinə görə ticarət mərkəzinin sədri Rüfət Məmmədov barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsinə əsasən inzibati xəta haqqında növbəti protokol tərtib edilib. İnzibati xətanın törədilməsinə kömək edən səbəbləri və şəraiti aradan qaldırmaq haqqında sahibkara təqdimat ünvanlanıb və sənəd ticarət mərkəzinin nümayəndəsinə təqdim olunub.